8 sentyabr Rusiyada Hardkor təşkilatında 72 kilo çəki dərəcəsində Elnur Süleymanov Başqiryalı Dmitri Naskovla qarşılaşdı. İlk 2 raundu Süleymanov kontrolda saxladı. O rəqibindən daha dəqiq idi və təhlükəli situasiyalar daha çox yaradırdı. Naskov yaxın məsafə girərək fikrini Elnurun korpusuna cəmləyirdi. 3-cü round bərabər oldu. Boksçuların bir-birlərinin yazıqları gəlmirdi və hardkor stilində agresiv döyüş alındı. Sonuncu round nifrətlə dolu zərbələrdən başladı. Hər iki boksçu qələbə üçün hər şey qoydular, amma bu roundu minimal üstünlüklə Dmitri Naskov kazandı. Nəticədə Elnur Süleymanov hakimlərin yetişdirdiyi qərarı ilə qələbə qazanır.